Axı mən sizə neynəmişəm? Ağız dayımından artıq neynəcəsən? Ağzımı açmağa imkan vermişsən. Birini deyirəm 5-incisən, 5-in deyirəm 15-in yaxşısı. Nə istəyirsən məndən, hə? Yox bəs mən. Daha mənim sizə sözüm yoxdur. Ağız dayımından artıq nə sözün olacaq, hə? Ağız qoğu məğribi içində mən rüsvayı cəhanı eləmişəm. Ölü yerinə gedə bilmirəm, diri yerinə gedə bilmirəm. Hamısı gəlinin qaynanaya qulluq eləməyindən dəm vurur. Mən kimlə nəsliyəm, hə? Bəlkə ölə gündən keçir ki, qaynana sənə qulluq eləsin, hə? Yox, mən sənin üçün o qaynanalardan deyiləm. Nöşüm balam, yuxu görmək nə vaxtdan cinayət olub? Neyneyi, bundan sonra yuxu görəndə gəlib sizdən icazə alarıq. Budur sənə deyirəm, qeytər mənim ələb başımı. Yoxsa bir qab nöyt töküb səni idarəni yandırıb külə döndərərəm. Uşağı görməmsən ki? Ne uşağı? Mənim uşağımı deyirəm də. Uşağın olur be ya. Qadam ağzı var, doğan vaxtımdır. Taniyəni deyirəm də. Taniyə, maniyə mən bilirəm. Amanə dəbili, amanə dəbili, Taniyə. Bahara getdi, yoxa çıxdı ki. Taniyə!